Dişer ve 24 Saat'ın yeni yay mövsümünde seyahat seven herkese salam. Bu dəfə sizə doğma diyarımızı qarış-qarış gəzdirəcəyik. Çəkil görüm o tərəfə. İmkan ver, biz də salamlaşaq. Əsil şəkil çəkdirməyiz. Çürüm təkli girs, qiyməli girs, qızartılmış qiyməli girs. Tapşırığa əsasən Daşuz kəndinə at minməyə gəlmişəm. Bir şəhər və 24 saat. Hər həftənin bazar günü saat 13:10-da. İki imperatorun keçib getdiyi bir kənddən danışırıq. Ha, qohumum deyirlər ki, neyini? Növbəti şəhərin 24 saatində sizi salamlamaq diləyi ilə. Hələlik.